Dinlə, göyü ağuşuna almış uca bayraq. Eşqinlə qürur etmədədir bu ulu torpaq. Yoxdur elə üç rəng ola səndən daha parlaq, bağlanmışıq öz varlığımızla sənə ancaq. Uğrunda sənin həm yaşarıq, həm ölərik biz. Göz qırpmayaraq can verərik, can dilərik biz. Meydanda şəhid olmağı bir borc bilərik biz, mərdik. Ölümü qarşılayarkən gülərik biz. Tarix boyu biz türklərə basqınlar olubdur. Daim bizi məhv etməyə hilə qurulubdur. Yurdu qoruyan sinəmiz oxlarla dolubdur. Sonda bu vətəndən yenə düşmən qovulubdur. Sən dalğalan ey bayrağım, aləmlər oyansın. Dünya sənin üstündəki üç rəngə boyansın, nankorluq edənlər qoy alışsın, elə yansın, qorxub qəzəbindən yağı düşmən də dayansın. Olsun adın artıq göy üzündə yayılan səs, çöksün yerə, qarşında baş əysin sənə hər kəs, dörd bir yana şiddətli küləklər kimi bərkəs, bilsin bütün aləm, səni dünyada müqəddəs, bilsin bütün aləm, səni dünyada müqəddəs.